Aktyor İbrahim Çingiz Yuxu kimi serialından ayrılıb. Aktyor bu barədə Instagram hesabında yazıb. O serialda canlandırdığı Akşin obrazının onun kariyerasında xüsusi yeri olduğunu vurğulayıb. Bugün səninlə həmişəlik vidalaşdım. Uzun yol getdik səninlə. Mənə o qədər çətinliklərə salırdın ki, yenə də üz döndərmədim səndən. Hamdan fərqli oldun mənim üçün. Amma bir gün səni özümdən qoparmalıydım. Mən sənin üçün çox şey qurban verdim. Çox əngəllər açdım. Mənə çətin gələn çərçivələri qırdım. Çox heyif ki, sən mənə bunların qarşılığını verə bilmədin. Yolun açıq olsun. Mənim daha içində olmayacağım dünyamda xoşbəxt olaq işin. Əlvida. Thank you.